Kəlbəcərin işğaldan azad olunmasından 3 il ötür. 2026-cı ilə qədər Kəlbəcərdə hansı işlər görüləcək? İTV Xəbərdə. Mövsümün ən böyük problemlərindən biri sel təhlükəsi. Fəlakətdən qorunmaq üçün hansı tədbirlər görülür? Sumqayıtda ananın imtina etdiyi körpə xəstəxanada öldü. 75 pilotsuz uçuş aparatı ilə hücum. Kiyevə indiyə qədər qeydə alınan ən kütləvi hücum həyata keçirildi. Həmas İsrailli girovların ilk qrupunu azad etdi. Siciliyada Etna vulkanı püskürdü. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün Kəlbəcərin işğaldan azad olunmasından 3 il ötür. Füsunkar təbiəti ilə əsrarəngiz Kəlbəcər bir güllə atılmadan azad edildi. İndi isə ora həyat qayıdır. Əməkdaşımız Rəqsana Nəzirova azadlığını qeyd edən Kəlbəcərdə 2026-cı ilə qədər görüləcək işlərlə bağlı reportaj hazırlayıb. Yaxın zamanlarda bu dilbər yuşənin baş planı necə olacaq, izləyək. Fərqli çalarlar aldığı yerdi Kəlbəcər. Turuncu, yaşılın, sarının vəhdətidir Kəlbəcər. Axar suların, qaynar, isti suyun vətənidir Kəlbəcər. Kəlbəcər heç bir yerə bənzəmir. Hər bucağında fərqliyi ilə qarşılaşır, təbiətinə valeh olursan. Şəhərin relifi də unikaldır. Dağlar arasında yerləşən rayonun çox böyük potensialı var. Baş plana əsasən Kəlbəcər şəhərinin ərazisi 276 hektara çatdırılacaq. Şəhərin əsas küçəsi boyunca yaşayış məhəllələrinin, çox funksiyalı ərazilərin, ictimai və inzibati binaların layihələndirilməsi və tikilməsi nəzərdə tutulur. Ev, məktəb, uşaq bağçası, oyun meydançası. Bütün bunları çox yaxın zamanda görə biləcəyik Kəlbəcərdə. Digər ərazilərdə olduğu kimi Kəlbəcərdə də işlər tam gücü ilə davam edir. Hava şəraitindən asılı olmayaraq, hər kəs bir amal uğrunda çalışır. Kəlbəcərlilərin tez bir zamanda öz evinə qovuşması üçün. Bir önəmli məlumatı nəzərinizə çatdırım ki, 2026-cı ilə qədər Kəlbəcərdə 1500-dən çox mənzilin inşası planlaşdırılır. İşin deyir, həmişə deyir, çətini başlamaqdır. Əncədini tamamlamaqdır. Çox şükür ki, bu günləri biz işlərin apogeyindəyik. Fundamentdən çıxmışıq, təməldən çıxmışıq. Ən çətin yeri aşmışıq qısa müddətdə. Yəni, tamamlama işləridir, yoldur, abadlıq işləridir. Bunları da yekunlaşdırıb bu məhəlləni təhvil verərik. Burada isə tam müasir məktəb olacaq. Tikintidə canla, başla çalışanlar məktəbin möhtəşəm olacağına söz veriblər. Məktəbdə arda-arasa bir 2 ayda iş gedir. Yəni, iş də təməl demək olar ki, bitmək üzrədir. İnşallah yaza qədər yəni, planlaşdırılır ki, tam yekun təhvil verilsin. Mən özüm də Kəlbəcərliyəm. Yəni, özüm üçün qürur duyuram da. Gəlib 1-2 günü burada öz torpağımda işləyirəm. Ümumilikdə Kəlbəcər şəhəri bildiyimiz kimi çox füsunkar bir təbiət mənzərələrinə malik olan şəhərdir və bu təbiət mənzərələri memarlığa da xüsusi diqqətin tələb edir. Bu səbəbdən şəhərin memarlığında həm material seçimində, həm də binaların fasad həllərində bu təbiiliyin qorunub saxlanması çox vacib məsələlərdən biridir. Bu məqsədlə şəhərdə yaşayış binalarında, ümumiyyətlə, inşa olunacaq binalarda təbii daşlardan, taxta elementlərdən istifadə olunması nəzərdə tutulur. Yaşayış evləri və zəruri infrastruktur şəhərin mərkəzi ilə yanaşı rayonun Yanışaq, Zar və Zallar kəndlərində də inşa olunacaq. Təbiəti sağlamlıq saçır Kəlbəcərin. İsti suyu isə min bir dərdə dərmandır. Hazırda tikintisi gedən bu müəssisə mineral su istehsalı zavodudur. İsti sudan gələn su burada qablaşdırılaraq satışa buraxılacaq. Bir sözlə, bərpa olunan Kəlbəcərin unikal xüsusiyyətləri hədər olmayacaq.
Kəlbəcərin bəxş etdiyi təbii sağlamlıq imkanlarını nəzərə alaraq şəhər ərazisində səhiyyə müəssisələri üçün, həmçinin reabilitasiya mərkəzləri üçün əlverişli yerlər seçilib və bu yerlər bu məsələlər üçün ayrılıb. Bununla yanaşı Kəlbəcər şəhərində 10 hektar ərazidə turizm zonası nəzərdə tutulub. Bildiyimiz kimi Kəlbəcər rayonunda rayon ərazisində ayrı-ayrı 5 turizm rekreasiya zonası var və bu şəhər daxilində olan bu turizm zonası da həmin rekreasiya zonaları ilə birlikdə vahid bir turizm marşrutunu təşkil edəcək. Baş plana əsasən şəhərdə 3,6 km uzunluğunda tramvay xəttinin salınması planlaşdırılır. Bütün bəhs etdiklərimiz Kəlbəcərdə görüləcək işlərin hələ başlanğıcıdır. Rəqsanə Nəzirova, Qadir Əliyev, İTV Xəbər, Kəlbəcər. 2020-ci ildə azad edilən Kəlbəcər rayonunda bugünə kimi 6 yerdə kiçik su elektrik stansiyası yenidən qurularaq istismara verilib. AzərEnerjidən verilən məlumata görə hazırda rayonda 4 yerdə kiçik su elektrik stansiyasının tikintisi işləri aparılır. Bu stansiyaların isə 2024-cü ildə istismara verilməsi planlaşdırılıb. Kəlbəcər rayonu azad ediləndən dərhal sonra Daşkəsən rayonundan Kəlbəcərə 3500 metr yüksəklikdəki Murov dağını keçməklə 70 km məsafədə yüksək gərginlikli 2 dövrəli ötürmə xətti çəkilib. Sərt iqlim və çətin relyefdə yerləşən Kəlbəcərdə 110-35-10 kilovoltluq rəqəmsal yarım stansiya tikilib. Davam edirik. Xırdalan şəhərində təcil tibbi yardım avtomobilinin iştirakı ilə yol qəzası baş verib. Şəhər ərazisindəki şıxforun qarşısında Hyundai markalı minik avtomobili ilə Fiat markalı operativ nəqliyyat vasitəsi toquşub. Zərbənin təsirindən təcil tibbi yardım avtomobili aşıb. Hadisə nəticəsində bir nəfərin xəsarət aldığı bildirilir. Sumqayıtda 7 ay əvvəl ananın imtina etdiyi körpə vəfat edib. Ötən gün gecə saatlarında körpənin serebral iflici, ensefalopatiya, dəqiqləşdirilməmiş pnevmoniya və zual enerji çatışmazlığı səbəbindən vəfat etdiyi məlum olub. Bu il aprelin 20-sində Sumqayıt Tibb Mərkəzinin nəzdindəki perinatal mərkəzdə qeysəriyyə kəsiyi əməliyyatı ilə dünyaya gələn oğlan uşağına yeni doğulmuşlarda hipoksik işemik ensefalopatiya və serebral iflici diaqnozu qoyulub. Körpənin 33 yaşlı anası doğuşdan bir həftə sonra ərizə yazaraq ondan imtina edib. Aparılan bütün müalicə tədbirlərinə baxmayaraq körpənin həyatını xilas etmək mümkün olmayıb. Müdafiə Nazirliyinin tabeliyində olan Azərbaycan Ordusunun Təlim və Tədris Mərkəzinin Maliyyə Xidmətinin keçmiş rəisinin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Təqsirləndirilən şəxs barəsində toplanan materiallar baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Cinayət işi hakim Rafiq Abbasovun icraatına verilib. Müttəhim barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Təqsirləndirilən şəxs Cinayət Məcəlləsinin 179.4-cü xüsusilə küllü miqdarda mənimsəmə maddəsinə ittiham olunur. Söhbət 9 milyon manatdan gedir. Xəzər dənizinin cənub istiqamətində tütün məmulatlarının qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana gətirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsi bölmələrinin Xəzər dənizinin Bəndovan burnu istiqamətində keçirdiyi tədbirlər nəticəsində sahil xəttində aşkar olmuş qutulara baxış keçirilib. Ümumilikdə 23.998 ədəd müxtəlif adda siqaret, 80 ədəd dəmir bankada konservləşdirilmiş pomidor toxumu və 1 ədəd xalça aşkar edilərək götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Havaların qeyri-sabit keçdiyi bu fəsillərdə sel təhlükəsi bəzi hallarda qaçılmaz olur. Hələ bu ilin yaz aylarında sel suları Goranboyun bir sıra yaşayış məntəqələrində əkin sahələrinə və təsərrüfatlara xeyli ziyan vurmuşdu. Rayonda sözü gedən fəlakətdən qorunmaq məqsədi ilə qabaqlayıcı tədbirlər görülür. Ətraflı Tahirə Tağıyevanın reportajında. Bax, burada görünən körpü var. O sel gələndə, bax, bu körpünün üstündən bu körpünün üstündən aşır. Yəni, bu çay ətrafında olan insanlar hamı qaçır evindən çıxır. Yazıdır. Daşdı, bax, bu çay gəldi mənim evimə də. Yəni, qonşularınkin deyil, tək mənim yox. Hamısını yuyub aparmışdı, hamısını. Evimizə doldu, evimizin əşyasını zaten hamısını məhv elədi. İndi o evdə indi yaşamırıq, ayrı qonşunun evində yaşayırıq. Elə qorxuludur, təhlükəlidir. Söhbət mənbəyini dağlardan götürən Qaraçaydan gedir. Mümkün fəsadların qarşısını almaq, kənd və qəsəbələri təbii fəlakətlərdən qorumaq məqsədi ilə bir sıra qabaqlayıcı tədbirlər görülüb. Çayın yatağında məcra təmizləmə işləri aparılıb. Bundan əlavə su tutardan da istifadə olunacaq.
Arxada gördüyünüz Səfi Kürd kəndi ərazisində yerləşən su tutarıdır. Əsasən yaz aylarında gördüyünüz dağlarda qarlar əriyəndə və sel təhlükəsi yarananda sular su tutarına tərəf istiqamətləndirilir. İlin quraqlıq dövrlərində isə buradakı sudan suvarmada istifadə olunur. Ötən əsrin 60-cı illərində istismara verilən su tutarın ərazisi 12 hektar, bəndin uzunluğu isə 645 metrdir. Buna baxmayaraq dağlardan gələn Göran çayı Göran qəsəbəsi ərazisində tez-tez selə səbəb olur. Buna səbəb çay yatağının daralması, su ötürmə qabiliyyətinin isə aşağı olmasıdır. Gördüyünüz bu ərazi ilin yağıntılı dövrlərində ən çox daşqınların baş verdiyi ərazidir. Bax, bu gördüyünüz yataq Göran çayın yatağıdır ki, bu da zaman-zaman aşınmalara məruz qalmışdı və hal-hazırda çay yatağının təmizlənməsi və üzərində bənd qurulması işləri aparılır. Hal-hazırda gördüyünüz kimi idarənin 4 ağır texnikası bu işlərin görülməsinə cəlb edilib. Bundan sonra da rayon ərazisində olan çaylarda çay macralarının təmizlənməsi və lildən ki, olçuqdan təmizləmə işləri davam etdiriləcəkdir. Qeyd edək ki, bu ilin yaz aylarında davamlı yağan yağış və dağlarda qarın əriməsi nəticəsində əmələ gələn sel suları rayonun Aşağı Ağca kənd, Gürzalılar, Börü, Meşəli, Yenikənd yaşayış məntəqələrinə, eləcə də əkin sahələrinə və təsərrüfatlara xeyli ziyan vurub. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Göranboy. Ağstafada yeganə gəliri 50-lik təqaüdü olan ailə acınacaqlı vəziyyətdədir. Qaranlıq, soyuq, qısası heç bir şəraiti olmayan daxmaya sığınan ailənin vəziyyəti ilə bağlı icra hakimiyyəti məlumatlıdır, lakin problem həllini tapmır. Məsələni əməkdaşlarımız araşdırıb. 4 bir tərəfi çöllü biyabanlıq olan bu ərazi Ağstafa poylu böyük kəsik Sadıqlı avtomobil yolunun kənarıdır. Yaşayış yerindən uzaqda gözə dəyən bu köhnə tikili isə kənardan zibil deposunu xatırlatsa da əslində bir ailənin sığınacağıdır. Ata, ana və oğulun. 12 ildir bu düzənlikdə qalıram, zulüm çəkirəm. Yəni suyu yox, qazı yox, şığı yox. Mənim istəyim odur ki, mənim evlə təmin eləsinlər. Evin şəraiti ilə tanış olmaq üçün içəri daxil oluruq. Əgər bura ev demək olarsa... Tulantıların üfunətli iyindən burada dayanmaq mümkün deyil. Sən demə çöldəki kimi tikilin içi də az qala zibil yığınıdır. Evin nə işığı, nə qazı, nə də suyu var. Heç sanitar qovşağı belə yoxdur. Bunu məndən nə çıxır istəyirlər? Antisanitar şərait artıq ailə üzvlərinin sağlamlığında da problemlər yaradıb. Deyirlər, isti ocağa normal yaşayışa həsrədik. Bir qədər söhbət edib ailənin dolanışıqları ilə maraqlandıq. Öyrəndik ki, gününü zibilliklərdə keçirən ailə qazanclarını buradan topladıqları tulantılardan əldə edir. Onların hamısını satdıqdır. Satsayız, çöyə pulumuz olacaq, satmasayız, acından öləsik. Sünmək dolandırır, o arada da suyu qaynadırırız. Elə bak, bu, o dağın içində geyir, orada da kimi. Sizə də müraciət eləm ki, kənd səviyyəsində müraciət eləm ki, Hər yerə müraciət eləmişik, bizə heç nə olmur. Ailənin tək gəliri Şövqü Qayıbovun 3-cü qrup 50-liyə görə aldığı 150 manat və zibilliklərdən qazandığı qəpik quruşdur. Yaşadıqları bu şəraitsiz tikili də başqasındır. Sadəcə ailəyə ürəyi yandığı üçün müvəqqəti yaşamalarına icazə verib. Məsələ ilə bağlı Ağstafa rayon icra hakimiyyətindən bildirildi ki, ailə mənzil şəraitinin yaxşılaşdırılması ilə bağlı icra hakimiyyətinə rəsmi müraciət eləməsə də mövcud durumdan xəbərdardılar. Onlara maddi yardım da edilib. Dövlət Sosial Müdafiə Fondundan da oxşar cavabı eşitdik. Ağstafa rayon sakini Qayıbov Şövqi və Nazilə Abdullayeva quruma rəsmi müraciət etməyiblər. Hər iki vətəndaş elektron qaydada müraciət edərsə, onların ünvanlı sosial yardım almaq hüquqlarına baxıla bilər. Belə çıxır ki, gözdən könüldən uzaq qalan ailənin illərdir çəkdiyi əzab-əziyyət bir rəsmi müraciətlə həll oluna bilərmiş. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Ağstafa.
Həmas daha 14 girovu azad edəcək. Öz növbəsində İsrail həbsxanalarında olan 42 nəfəri sərbəst buraxacaq. Qeyd edək ki, Qəzza zolağında Həmasın 49 gün saxladığı girovların ilk qrupu artıq İsraildədir. Ümumilikdə azad edilənlərin birinci qrupuna 13 İsrail, 10 Tayland və 1 Filippin vətəndaşı daxildir. İsrail hökuməti girovların müqabilində 39 nəfəri həbsdən azad edib. 4 günlük müvəqqəti atəşkəs müddətində Həmas silahlılarının oktyabrın 7-sində girov götürdüyü 200 nəfərdən 50-si azad olunacaq. Öz növbəsində İsrail hökuməti həbsxanalarında olan 150 fələstinlini sərbəst buraxacaq. Yeri gəlmişkən, atəşkəsdən sonra Qəzzaya ilk humanitar yardım maşınları daxil olub. Humanitar yüklü 200-ə yaxın maşın Qəzza zolağına keçib. Ukrayna kütləvi dron hücumuna məruz qalıb. Rusiya ordusu hücumu təxminən 75 şahid pilotsuz uçuş aparatı ilə həyata keçirib. Bu barədə Ukrayna Hərbi Hava Qüvvələri məlumat yayıb. Qeyd olunub ki, hava hücumuna müdafiə sistemləri 74 dronu zərərsizləşdirib. Dronların böyük əksəriyyəti Kiyevə və ətraf ərazilərə istiqamətlənib. Kiyev meri Vitali Kliçko bildirib ki, Ukrayna paytaxtında hava hücumu xəbərdarlığı həmin gecə 6 saat davam edib. O, Kiyevə bu dəfəki dron hücumunun indiyədək həyata keçirilənlər arasında ən kütləvi olduğunu deyib. Onun sözlərinə görə azı 5 nəfər xəsarət alıb. Qeyd edək ki, hücum anı Ukrayna paytaxtında rəsmi səfərdə olan Latviya prezidenti Edgar Rankeviç bomba sığınacağına inmək məcburiyyətində olub. Yerin 470 metr dərinliyində. Ukraynada kişilər müharibəyə getdikləri üçün mədənlərdə onları indi qadınlar əvəz edir. Bu cür ağır işin də öhdəsindən gəlməyə qadir olduqlarını təsdiqləyən qadınlar ön cəbhədə döyüşən kişilərə dəstəkdirlər. Yüzlərlə metr aşağıda mədənlərdə işləyən qadınlar. Ukraynada müharibədən əvvəl bunu təsəvvür etmək mümkün deyildi. Amma müharibə başlayandan kişi mədənçilər cəbhəyə getdikləri üçün qadınlar onların yerlərini alıblar. Çünki soyuq qış yaxınlaşdıqca Ukraynanın kömürə ihtiyacı da artıb. Yerin 470 metr dərinliyində çalışan qadınlar deyirlər ki, işləri maraqlı olsa da çətindir. Kişilərimizi cəbhəyə aparıblar. Bilirik ki, onlara dəstək olmalıyıq. Burada ancaq qadınlar var. Bütün bunları arxada qoyub başqa işlərlə məşğul olub uşaqlarımızı məyus edə bilmərik. İndi ön cəbhədə olan gənclərə dəstək olmalıyıq. Bu həqiqətən də kişi işidir, ağır işdir. Kişilərimizə kömək edirik. Düşünürəm ki, gələcəkdə burada daha çox qadın çalışacaq. Artıq bizdə texniki işlər görən, hətta mədənçi işləyən qadınlar da var. Çətin işdir əlbəttə. Bəyənib bəyənmədiyimi demək çox çətindir. Konveyerdən düşən daşları təmizləyib götürmək qadın işi deyil. Qadın işi olmasa da, amma zərif cinsin nümayəndələri bu dəfə də sübut etdilər ki, hər işin öhdəsindən gəlməyə və müharibənin gedişatını dəyişməyə qadirdilər. Pakistanın Karaçi şəhərindəki ticarət mərkəzində yanğın baş verib. Hadisə zamanı binanın 4-cü mərtəbəsində təxminən 60 insan olub. Nəticədə azı 11 nəfər həyatını itirib, 35-i isə yanıq xəsarətlər alıb. 7 zərər çəkənin vəziyyəti ağır olaraq qiymətləndirilir. Afroamerikalı George Floyd'un qətlində təqsirli bilinən hazırda həbsdə olan keçmiş polis zabiti Derek Chauvin silahlı hücuma məruz qalıb. Chauvinə bıçaqla xəsarət yetirən şəxs də məhbusdur. Bu barədə Amerika Birləşmiş Ştatları Federal Həbsxanalar Bürosu məlumat verib. Yaralı məhbusun xəstəxanaya aparıldığı bildirilib. Agentlik şəh sorğusunu Chauvinin vəkillərinə və Federal Təhqiqatlar Bürosuna göstərib. Xatırladaq ki, Chauvin 2020-ci ilin mayında George Floyd'un qətlinə görə 22 il 6 ay həbs cəzasına məhkum edilib. Somalidə El Niño qasırğasını müşahidə edən yağış və daşqınlar 96 nəfərin həyatına son qoyub. Təxminən 2 milyon insan evlərini tərk etmək məcburiyyətində qalıb. Daşqın səbəbindən regionda evlərin böyük hissəsi dağılıb. Nəticədə insanların çoxu ağacların altında və ya küçələrdə sığınacaq axtarmalı olub. BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı xəbərdarlıq edir ki, daşqınlar minlərlə ailənin, o cümlədən Efiopiya, Kenya və Somali qaçqınlarının yaşayış yerlərini dəyişməsinə səbəb olub. Qurum qeyd edir ki, fəlakət bölgəsində içməli su qıtlığı yaranıb, səhiyyə sistemi iflic olub. Eləcə də minlərlə baş mal-qara tələf olub, əkin sahələrində isə tonlarla məhsul məhv olub. İtaliyadakı Etna vulkanı püskürməyə başlayıb. Görüntüləri şərhsiz təqdim edirik.
Dünyanın ən böyük icebergi 30 illik fasilədən sonra hərəkət etməyə başlayıb. Mütəxəssislər icebergin sahəsinin təxminən 4000 kvadrat kilometr olduğunu bildirirlər. Bu isə New York şəhərinin ərazisindən 5 dəfə böyükdür. O, indi Antarktika sularından kənara doğru hərəkət edir. 30 ildən artıqdır ki, hərəkətsiz vəziyyətdə olan icebergin qalınlığı 400 metrə çatır. Alimlərin fikrincə, nəhəng buz parçasının kütləsi son illər azalıb. Beləliklə, nəhəng iceberg suyun səthindən hərəkət edə biləcək qədər yüngülləşib. Brüsseldə qeyri-adi sərgi baş tutub. Sərginin qonaqları məşhur Fransa-Belçika qrafik romanları seriyasından yeni komiksinə tanış olub. Əsəri oxumaq üçün ziyarətçilər hovuzda 18 metr enməli olub. Qeyd edək ki, sərginin keçirildiyi NMO-33 adlı hovuzu uzun müddət dünyanın ən dərini hesab olunub. Hovuzun dərinliyi 33 metr təşkil edir. Texasda Şükran gününə həsr olunan yarış baş tutub. Hər il keçirilən yarışa minlərlə insan qatılıb. İştirakçıların bəziləri Hind toyuğu kostyumu geyinib, digərləri isə bayramın simvolu ilə bağlı aksesuar taxıb. Sakinlərin çoxu yarışda iştirakını ailə ənənəsi adlandırıb. Tədbirdə canlı musiqi və digər əyləncələr də təşkil edilib. İTV xəbərə baxırsınız. Gələn il Şuşada Asan Xidmət Mərkəzi fəaliyyətə başlayacaq. Bunu vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev Peşəkar 100 il idarəçilik marafonunun açılış mərasimində deyib. Onun sözlərinə görə Şuşa şəhərində Asan Xidmət Mərkəzinin yaradılması ilə əlaqələr işlərə artıq start verilib. Bundan əlavə azad olmuş digər ərazilərdə də Asan Xidmət Mərkəzlərinin mərhələli şəkildə açılması nəzərdə tutulur. Bilirsiniz ki, ilk Asan Zəngiran Ağalı kəndində artıq fəaliyyətdədir və Şuşa şəhərində Asan Xidmət Mərkəzinin yaradılması ilə bağlı artıq işlər başlanılıb. Gələn il orada artıq Asan Xidmət fəaliyyətə başlaya biləcəkdir. Əlbəttə ki, işğaldan azalmış ərazilərdə də Asan Xidmət Mərkəzlərinin fəaliyyəti nəzərdə tutulur. Artıq müəyyən bir tikinti qurucu işlərinin mərhələsindən sonra artıq Asan mərkəzlərinin də orada tikintisi başlayacaqdır. Türk dünyasının memarları Şuşa şəhərindədir. Memarlar Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin təşkilatçılığı ilə Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun dəstəyi ilə Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Türk dünyası memarlarının Şuşa simpoziumunda iştirak edir. 60-a yaxın memarın bir araya gəlməsində əsas məqsəd Şuşada aparılan və nəzərdə tutulan tarixi memarlıq abidələrinin bərpa və konservasiyası, tarixi mühitin abadlaşdırılması mövzularında təqdimat və fikir mübadiləsinin aparılmasıdır. Tədbirdə iştirakçı ölkələrin hər birinin memarlarını, tarixi abidələrini, mədəniyyətini özündə əks etdirən video çarxlar nümayiş olunub. Daha sonra tədbir panel müzakirələri çərçivəsində davam etdirilib. Şuşada dağıntıları görmek tabii çok üzücü. Bu özellikle işgal dönemindeki buradaki mimari abidelerin halini görmek çok üzücü. Ama bir taraftan da bunların Azerbaycan hükümeti tarafından çok hızlı bir biçimde berpa edilmesini görmek çok mutluluk verici. Ve bunların her gün yeniden ve bir daha ayağa kaldırılıyor olduğunu görmek de bizim için gerçekten önemli bir deneyim oldu. Və sonda Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunan mini futbol turnirinin açılış mərasimi keçirilib. Tədbirə Gənclər və İdman Naziri Fərid Qayıbov, AFA-nın baş katibi Sərxan Hacıyev, Azərbaycan Mini Futbol Federasiyasının icraçı vitse-prezidenti Tarih Nəsibov qatılıblar. Mərasimdən sonra Dövlət Gömrük Komitəsi və Sokar komandaları arasında oyunla turnirə start verilib. Qeyd edək ki, Gənclər və İdman Nazirliyi, AFA və Azərbaycan Mini Futbol Federasiyasının təşkilatı dəstəyi ilə keçirilən yarışda 52 dövlət qurumu, şirkət və müxtəlif təşkilat komandaları mübahisə aparacaq. 2024-cü il mayın 6-sına dək davam edəcək turnirin qarşılaşmaları şənbə və bazar günləri baş tutacaq. Bugün bu turnirin ikinci turnirə start verilmişdi və yenə də 52 qurum
geçen seferki kimi davet olunmuştu ve 4 grupa bölünüp 13 komandalarla ibaret oyuna başlamıştılar. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.